bax, ermənilərin məsələn cəmaatına, kəndinə, yaşayış yerlərinə güllə atmışlar. Həmişə qabaqca onlar atır. Bizim əskərə heç vaxt onlar atmasa bizim əskərlər atmır. Qabaqca müharibəni onlar eləyir, atışmanı onlar başlayır, sonra bizimkilər başlayır. Özə sağ olsun əskərlərimiz, həmişə bizim keşiyimizdə durub, bizim həmişə də vətənimizi layiqınca da qoruyurlar. Ermənilər də bu davanı qaldıran ermənilərdir. Əsas onlar atır. Onlar vaxt cəmaatın yaşayış yerinə, evinə, həmişə onlardır başlayan müharibə. O plan sahəsindən vallahi ermənilər atır. Buran atı yazıq çoban dəqiqə başında kör gətirir. Biz anı yola salırıq, o bəyəri kör gətirir. Yəni ki, imkan yoxdur. Oradan atırlar üstünə. Kanalımıza göndərilən video son günlər Ermənistan ordusunun hücum etdiyi Tovuz rayonu Ağdam kəndinin sakinləridir. Onlar müharibə olsa da kənddən çıxmadıqlarını deyib. Atışmaların isə hər zaman birinci Ermənistan tərəfini başlatmağını bildirdilər. Sakinlərin sözlərinə görə ermənilər əsas yaşayış evlərini və otlaq sahələrini hədəf alır. Siz indi bu kənddən çıxarsalar başqa yerə gedərsinizmi? Yəni, ana ta burada uşaq gedib orada rahat dura bilirmi? Getmərik, heç arada getmərik. Öz evimizi qovara gedirik. Təsərrüfatımız var, məhləmiz var. Qarpuş gəlmişik, qarpuş gəlmişik. Hara gedirik? Harada dolana bilərik, heç arada. Yatıb. Nə? Yatanda qaldırmaq olmur.